Şəhid Şirinzadə Elnur Xalqverdi oğlu 1998-ci ilin fevralın 10-da Yevlax rayonunda anadan olmuşdur. Subay idi. Azərbaycan ordusunun əskəri olan Elnur Şirinzadə 2020-ci ilin sentyabr 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsində savaşıb. Elnur Şirinzadə 2020-ci ilin oktyabrın 13-də şəhid olmuşdur. Yevlax rayonunun Şəhidlər Xiyabanında dəfn olunub. Elnur Şirinzadə ölümündən sonra vətən uğrunda, cəsur döyüşçü, Suqoşanın azadlığı uğrunda medallar ilə təltif edilib. Şəhidlərimizi qurur və hörmətlə anırıq. Yerin beş olsun, şəhid qardaşım. Bizim məktəbimizin məzunu olub, bizim məktəbimizin yetirməsi olubdur. Belə demək olarsa, birinci sizin yanınızda, sonra da bizim yanımızda, yəni böyüyən uşaq olubdur. Allah bütün şəhidlərimizə rəhmət eləsin, ruhlarını şad eləsin, valideynlərinə, ümumiyyətlə, xalqımıza səbir versin. Bugün şəhidimizin uca məqama yüksəlməsindən sonra ikinci mövlud mərasimi keçirilir. 24 yaşı tamam olur. Şəhid Şirinzadə Elnur 10 fevral 1998-ci ildə Yevlax şəhərində anadan olmuşdur. O yaşadığı qısa ömür yolunda hər kəsin, onu tanıyan ətrafının, dostlarının, oxuduğu məktəbdə müəllimələrinin sevgisini qazanmağı bacarmışdır. Şəhid Elnur Şirinzadənin atası Şirinov Xalqverdi. Elə heç onun otağına hər gün girəndə də elə ürəyimiz ağrıyır. Elə qapının ağzından keçirir onun otağıdır, ürəyimiz ağrıyır. Allah heç onun otağına yerini də hələ atıb qardaşı ilə yatırdı. Bir daha heç kim yatırdı onun otağında. Nə deyim? Bilmirəm onun hardan ürəyinə gəlmişdi, hardan deyir. Altısında memarlıq var, o şeyə düşmüşdü, İnşaat Universitetinə. Ora düşmüşdü, onda biz o 8-ci ona dedik, altısı cavab çıxmışdı. Biz onda bildik ki, ona dedik, dedi daha ki, yaralanıb şəhərin. 8-ci günü yaralanıb, sonra da yenə yaralı döyüşə girib şəhərin. Sizin kanalınıza mən təşəkkür edirəm, əziyyət çəkməyinizi hamımız. Bütün kollektivinizə təşəkkür edirəm. Bunun qardaşı Şirinzadə Elnur. Biz onunla pis günümüzdə paylaşmışıq, yaxşı günümüzdə. Yəni, belə olmağı hamımız üçün, yəni ailə cəhətdən hamımız üçün pis oldu. Nə bilim, valla. Gərək olmayardı. İndi qardaşım cənnətdədir. O dünyası olsun tək. Mənim 13 illik futbol həyatım var idi. Elnur belə ondan sonra heç marağım da olmadı heç nəyə, düzünü desək, heç belə deyim də, çölə çıxmağa heç nəyə marağım yoxdur. Yəni, qardaşım olmadı, elə bir dünya da yoxdur. Qarşısı polis olmalı idi. O da verdi polisiyə işini, alınmadı, ondan sonra da müharibəyə getdi və orada da şəhid oldu. Belə. Sadəcə onu qucaqlayardım, bağrıma basar. Yəni günlərcə heyirdim.
Şəhid Şirinzadə Elnurun anasıyam, Nəsibova Gültəki. Məktəbi qutardı, Tenkoma qəbul oldu. Oran da qutaranın sonra əsgərliyə getdi. 9 ay idi gəldi. Sonra İnşaat Mühəndisləri Universitetinə qəbul oldu bu illərim. Mən ona xəbər verəndə o müharibədir. Zəng eləyəndə dedim ki, sən İnşaatə qəbul olmuşsan. Biz burada lazımdır, anam. Dedim, tələbələr çıxardılar, gələrsən mi? Dedim, mən burada lazımdır, üzüyürəm. Qapı döyüləndə qaçıram, elə döyüləməmdir. Hamı bilir ki, mən gözləyirəm. Şəhid anamlar da bilir, hamı bilir. Mən hələ də yol gözləyirəm, elə bilməmdir.